Agrar sektorda yeni mövsümə hazırlıq davam edir. Fermerlər ötən il olduğu kimi bu ildə də yüksək məhsuldarlığa nail olmaq üçün hazırlıq görürlər. Tütünçülüklə məşğul olan fermerlər artıq şitil yetişdirməyə başlayıblar. Əsas tütünçülük rayonlarından olan Balakəndə şitil yetişdirilməsi üçün 950-yə yaxın sayda istixana qurulması nəzərdə tutulur. Daha ətraflı xəbərlər blokunda. Balakənd rayonunda əhaliyə məxsus şəxsi təsərrüfatlarda tütün şitillərinin yetişdirilməsi üçün sadə istixanaların hazırlanmasına başlanılıb və qısa müddətdə 470 belə istixana yaradılıb. Ümumilikdə isə rayonda tütün şitillərində tələbatın tam ödənilməsi üçün təsərrüfatlarda 950-yədək sadə istixanaların yaradılması nəzərdə tutulub. İstixanalarda yetişdiriləcək tütün şitilləri aprelin əvvəlində sahələrə köçürüləcək. Xatırladaq ki, ötən il Balakənli fermerlər 450 hektar sahədə tütün yetişdirib, 512 ton quru tütün tədarük ediblər. Ötən il Kürdəmir rayonunda 36.836 ton meyvə istehsal edilib. Bu, 2018-ci illə müqayisədə 3.029 ton və ya 8.9% çoxdur. Xüsusən nar tədarükü artıb. Son illər əhalinin narçılığa maraq göstərməsi, intensiv texnologiyaların tətbiqi meyvə istehsalına narın xüsusi çəkisinin artmasına səbəb olub. Məhz bunun nəticəsidir ki, ötən il rayonda istehsal olunan meyvənin 32.796 tonu nardır. Qalanı da əsasən heyva, gəvalı və alçadır. Qeyd edək ki, son 5 ildə rayonda meyvə bağlarının sahəsi 1300 hektar artaraq 3998 hektara çatıb. Heyvandarlıq Salyanda aqrar sektorun aparıcı sahələrindən biridir. Bu, sahənin inkişafına xüsusi diqqət yetirildiyindən son illərdə malqaranın sayı artıb. Hazırda rayonun heyvandarlıq təsərrüfatlarında 62.735 baş iri buynuzlu malqara, 185.925 baş qoyun keçi saxlanılır. Bu da ötən ilə müqayisədə 238 baş çoxdur. Naxırda ana inək və camışların sayı 33.324 başa çatıb. Ötən il rayonun heyvandarlıq təsərrüfatlarında 13.472 ton ət, 50.030 ton süd, 347 ton yun istehsal olunub. Lalə Quliyeva, Mehdi İskəndərov, Xəbərlər. Dronlar dünyada gündəlik istifadə edilən texnoloji alətlərdən birinə çevrilib. Bugün dronlardan kənd təsərrüfatının bir çox sahələrində geniş istifadə olunur. Ölkəmizdə isə ötən il ilk dəfə Ucarda, pambıq sahəsində zərər vericilərə qarşı mübarizədə dronlardan istifadə edilib. Bu ildən dronun tətbiqi arenası genişlənəcək. Belə ki, alimlər fermerlərin yanında layihəsi çərçivəsində dronlar Cəlilabadın taxıl sahələrində fermerlərə nümayiş etdirilib. Taxıl inkişaf eləyib, boru mərhələsindədirsə, çəkləmə mərhələsindədirsə və yaxud yetişmə mərhələsindədirsə, bizim fermerlərimiz orada hər hansı xəstəliyə qarşı, zərərvericiyə qarşı mübarizə aparmaqda çətinlik çəkir. Çünki bu ziyanla bərabər traktoru saldıqsa orada bitkiləri zədələyir və məhv olur, bu da məhsullarına mənfi təsir göstərir. Bu halda ən səmərəli vasitə dronlardan istifadə olunmasıdır. Nə torpağa, nə bitkilərə ziyan dəyəcək. Bitkinin istənilən inkişaf mərhələsində zərərvericilərə qarşı mübarizə aparmaq mümkündür. Bundan başqa dronlarla harda zərərvericilər varsa, həmin ərazidə mübarizə aparılır və müsbət nəticə də əldə olunur. Biz DJI şirkətinin istehsalı olan son model drondan istifadə edirik, xüsusilə də gübrənin və pestisidlərin çilənməsi sayəsində. Həmin o gördüyünüz dronun texniki xarakteristikaları nəzər salsaq, görərik ki, o təxmini 1 hektar sahəni bir qalxımda dərmanlar çiləmə qabiliyyətinə malikdir. Belə ki, 1 hektar sahəni təxmini 8 dəqiqəyə bir dronla çiləmə həyata keçirilir. Dronlardan istifadə olunmaqla taxıl sahələrində ziyanvericilərə qarşı uğurlu mübarizə aparıldığı Kənd Təsərrüfatı Nazirliyinin Aqrar İlim və İnnovasiya Mərkəzinin Alimlər Fermerlərin Yanında layihəsi çərçivəsində Cəlilabadda da fermerlər nümayiş edilib. Elə şeylər vardı ki, yəni biz onları bilmirdik. Yəni bugün alimlərin bura gəlməyi, yəni mənə çox şeyi öyrəndim onlardan. Məsələn, alaq otlarına qarşı, pas xəstəliyinə qarşı mübarizənin, bu xəstəliklərlə mübarizədə, yəni ki, onların yeni texnologiyalarından mən, yəni, çox bəhrələndim.
Beləliklə, dronlardan artıq kənd təsərrüfatının müxtəlif sahələrində geniş istifadə edilməyə başlanılır. Əkin sahələrinin müxtəlif istiqamətlər üzrə monitorinqinin aparmasında və xəritəsinin çəkilməsində, sahənin suvarılan və ya quraq qalan hissələrinin təyin edilməsində, becərilən bitkinin xəstəliklə sirayətlənmə səviyyəsinin müəyyən edilməsində dronların rolu əvəz edilməzdir. Elman Əliyev, Şahin Həsənov, Rəşidə Zülfüqarova, Xəbərlər. İlin bütün fəsillərində hər növ göyərti süfrəmizdən əksik olmur. Onun faydasından isə danışmaqla bitməz. Ona görə də alıcısı hər zaman var, qiyməti də münasibdir. Əməkdaşımız Sabirabadda göyərti əkib becərilən təsərrüfatların bəzilərində olub. Hər birimizin iştahla yediyi, salatların bəzəyi olan, bəzən isə müxtəlif yeməklərə təravət vermək üçün əlavə edilən tərəvəz məhsullarını ilin istənilən fəsillərində tapmaq olur. Çünki tərəvəzin əkilib becərilməsi bir o qədər zəhmət tələb etmir. Təsərrüfat sahibləri əsasən təkrar əkin kimi göyərti becərirlər. Yazda əkilən bitkilər yığılandan sonra yerinə tərəvəz əkilir. Sabirabad rayonunun Suqovşan kənd sakini Mirəl Əkbər Hüseynov da 2 hektara yaxın pay torpağında tərəvəz əkib becərir. Bu sahə üzrə artıq kifayət qədər təcrübəsi də var. Bir hektara, məsələn, 10 kilo əkirik ki, o yaxşı olsun da, məsələn, o sıx dəkə bilərik, çox dəkə bilərik. Məsələn, o hektara 20 kilo dəkə bilərik. 10 kilo əkəndə onun havalanması da yaxşı olur. Necə deyim sizə, o göyərtinin gözəlliyi də yaxşı olur, görünüşü də yaxşı olur. Biri var sıx əkəndə, o dəstənə, dəstəyə bağlayanda o kötük söhbəti deyirik də kötük. O biraz nəzik olur, amma seyrək olanda onun kötüklər də qəşək olur. Mirəl Əkbər Həsənov avqust ayında göyərti əkininə başlayır. Göyərti uzaqbaşı 2 aya boy atıb satıldığından yerində yenidən səpin aparılır. Əlbəttə, hava şərtləri də önəmli rol oynayır. İsti aylarda bitki daha tez inkişaf edər. Amma suyu da bol olmalıdır. Tərəvəz əkini Sabirabad rayonunun əsasən Suqovşan kəndində aparılır. Həm əkin, həm də yığın prosesi mərhələli şəkildə təşkil olunur. Yığılan məhsullar isə bu şəkildə bağlandıqdan sonra satış məqsədi ilə müxtəlif şəhər və rayonlara göndərilir. Açıq havada əkilən tərəvəz məhsulları yüksək dadı və tamı ilə seçilir. Ekoloji cəhətdən də təmiz olur. Ona görə də alıcılar da hər zaman var. Göyərti süfrələrdən heç zaman əski olmur. Təsərrüfat sahibləri göyərtiləri topdan satmağa üstünlük verirlər. Yığım da sifarişə uyğun aparılır. Yığılan məhsulu belə edirik. Biz bunu özümüz də çıxartıb daxili bazarlarda satırıq, şəhər bazarlarında. Yəni öz tərəf rayonlarımızı gəlib buradan bizdən aparır. Qiymət müəllim olur. Olur 5 də olur, 4 köpük də olur, 6 qəpik də olur. Nə bilim, elə olur ki, bazara çıxardır o da. 10 köpük də olur. 700-800 dəstə yığırıq gün ərzində. Sonra yaxşı göyümüz olsa 5-in 6-sını qoyuruq, 4-ün 5-in belə dəstə düzəlir. Seyrək olsa 700-in 800-in dəstəmiz əlimizdə düzələnə qədər. Hər gün göyə gəlir, göy yığmağa. Yağışlı, qarlı günlər istisna olmaqla sahələrdən demək olar ki, hər gün göyərti yığılır. Yığın başa çatandan sonra sahədə onun yerini avqusta qədər bostan bitkiləri tutacaq. Elnur Ələkbərov, Fərid Fəyazoğlu, Günay Bunyazadə, Kazım Quliyev, Xəbərlər. Bu il üçün özünü